ABŞ Rusiyanın mövcudluğuna təhlükə yaranarsa, nüvə silahından istifadə baxımından sərhədi keçməyəcəyini gözləməklə yanılır. Bu barədə Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev mediaya verdiyi müsahibəsində bildirib. O qeyd edib ki, Amerika dərin dövləti 3-cü dünya müharibəsini istəmir. Lakin nədənsə onlar rusların heç vaxt müəyyən xətti keçməyəcəyinə inanırlar. Söhbət dövlətimizin varlığından gedirsə, biz ölkə prezidentinin dəfələrlə dediyi, sizin təvazökar bəndənizin dediyi, başqalarının dediyi kimi bizim başqa seçimimiz olmayacaq və Rusiya öz varlığını nüvə silahı ilə müdafiə etməyə hazır olacaq, Medvedev bildirdi. O həmçinin qeyd edib ki, Qərb qaydalarına əsaslanan dünya nizamı tezliklə dağılacaq.